Yola salmışsın. Ha. Gözle sakla. Artık maşınlarımız yola düştü Qobustan rayonundan Bakıya. 2 3. maşınlar 4. O da 5. maşınımız gəlir inşallah. Yola düşdülər Qobustan rayonundan Bakı şəhərinə. Geyimləri çatdırırlar. Geyim, ərzaq. İnşallah yenə də yardımlarımız davam edir. Allah xalqımızı qorusun. Allah Qobustan sakinlərini qorusun. 5. maşınımız getdi. Yardımlarımız yenə də gəlməkdə davam edir. Boşaldırlar. Keçim mən o tərəfə. 5 maşın getdi. Hələ də kəndlərdən, ətraf kəndlərdən insanlar axın eləyir. Gördüyünüz kimi. Kəndlərdən gələn yardımlar. Nereden gəlib bu maşın? Ərəbşah verdilər. Burada da. Nədir ki o? Firma, bura qoy. Uzadı verin. Ay uşaqlar, bu da postamana kimi deyil. Qalqan soqlar. Allah polisimizi də qorusun həmişə. Paltar yox, paltar. Bizim asayişin keşiyindədir. Burada 5 maşın getdi. İndi növbəti yükləri burada da seçib ayırıb çeşidləyirlər. İnşallah növbəti maşınlarda yükləyəcək. Allah Türk millətinə kömək olsun, Allah səbir versin, Allah xalqımızı qorusun. Bu Qobustan rayonundan Türkiyə, Türk qardaşlarımıza olan yardımlardır. Durmadan işləyirlər, sağ olsunlar cavanlarımız. Sağ ol Hedef, sənə tərtəm. Bak yorgan döşey. Sağ var orada tutulur. Tamam. Bundan da var. Fark döşeyi falan. Tamam. Döşeyi falan. Öyle yere düşüyor. Sabahsa da. Sağ ol.